belki de çoktan artık ameliyatı da olmuştu. Arif mənim xəttədir mi? Böyük sənətkarımız Arif Babayev. Telefon. Arif mənim, xoş gördük sizi. Xoş gördüm xanım, salam mələkim. Xoş gördük, böyük sənətkarımız. Allah mələkim, müştədəm, hamımızın şey, ama sənin bayramını təbrik edirəm. Can sağlığa hazırlam, sən bu işlər, bak, bu işləri sən görürsən, bu xeyrxalq işləri. Allah sənin o yaşlılığı balanın qarşısına çıxarsın. Çox sağ olun, Arif mənim. Sən, qoçaq adamsan sən. Salam Arif müəllim, necəsiniz? Necəsiniz Arif müəllim? Mənim xaram oldu da, mən bilirsən ki, maaşımla bir qədər halal edirəm. Kiməsə bir balaca da olsa, mənim dəyişim. Gönlər götürsün, abartsınlar. Arif müəllim, hər kəsdən sizi dəstəkləməyi çağırıram. Hər kəs, bütün sənət adamları... Mən dəstəkləyirəm bütün sənət adamlarını. O Elvin cavan oğlandır, gələcəyi var, hələ o çox cavandır. Köməkli eləyin, əlinizdən gələn əsir gəlməyin. Mən bir tanımış bir adam kimi sizdən xahiş edirəm. Azərbaycan xalqından, cəmatdan, sənət adamlarından xahiş edirəm. Başı qaldı sizə, sizə Allah can sağlığı versin. Çox sağ olun. Təşəkkür edirəm ki, o dəyərli vaxtınızdan ayırıb efirə bağlandınız. Minnətdaram sizə. İnşallah ki, sizin bu səsinizi bütün sənət adamlarımızı eşidib Elvinin yanında olacaqdılar. Elvin, nəsə demək istəyirsən? İlk öncə, Arif müəllim, Ramazan bayramınız mübarək olsun. Allahım sizə ruzu bərəkət yetirsin, can sağlığı yetirsin. Diqqətinizə görə həddindən artıq minnətdaram. Mən də bir hacı kimi Allaha yalvarıram ki, sən tez sağalsan, durasan ayağa, sənlə bir yaxından gəlin, bir salamlaşım. İnşallah. Öpürəm səni. Can sağlığı. Teşekkür. Öpürəm sizi. Çok teşekkür edirik. Elvinə yardım edən hər kəs ya efirimizə bağlana bilər, yaxud da, əziz tamaşaçılar, bank hesabını görürsünüz. 5 manat, 10 manat, 20 manat, 30 manat, 100, 1000 manat, 10 min, fərq etməz. Ata ocağını izləyib, sevə-sevə izləyən tamaşaçılara deyirəm. O ata ocağında tanıdığınız Elvinin bugün sizin köməyinizə ehtiyacı var. Və mənim anam da öz təqaüdündən 100 manat. Əllərindən öpürəm. Gücü ona çatıb yazıbdır. Mən də heç nə demədim. Nə deyim? Düzdür, mən də öz əmək haqqımdan, bu ay kəmək haqqımdan müəyyən məbləğ verəcəm. Amma anam yazıb, qızım, mən öz halal təqaüdümdən 100 manatımı. Sağ olsun, anama təşəkkür edirəm buradan. Minnətdaram, mənim gözəl qəlbli anam. Duaların Elvinlə, balalarımızla olsun.